Gözəlim qızım Rabiyəm. Gözümün nuru Məryəmim. Bugün sizin ad gününüzdür. Kaş bu günü yanınızda keçirmək nəsib olaydı mənə. Amma bilin ki, mən hər an sizə baxıram, sizi qoruyuram. Qəlbim daim sizinlə döyünür. Hər yaşınız sizə səbr, güc, sevgi və xoşbəxtlik gətirsin. Ananız olmasam da yanınızda, sevgim kölgə kimi başınızın üstündədir. Mənim balalarım, siz heç vaxt tək deyilsiniz. Hər gülüşünüzdə mən varam. Sizi sevirəm. Ad gününüz mübarək qızlarım. Əsnatim. Sənin bugün ad günün deyil, amma bil ki, sən də mənim can parçam, nəfəsimsən. Mən səni hər gün, hər saniyə sevirəm. Hər baxışında məni görürəm. Bil ki, sən də mənim qızım, mənim gücüm, fəxrim olacaqsan. Seni sevirəm qızım. Ofeliya xanım. Uşaqlara göstərdiyiniz sevgi, qayğı və ana məhəbbəti üçün sizə sonsuz təşəkkürlər. Onların həyatında əvəz olunmaz bir yeriniz var. Siz onların ikinci anasısınız. Sizin varlığınız onların dünyasını işıqlandırır. Hər şey üçün çox sağ olun, Ofeliya xanım. Şəhriyər. Mən gedəndə sənə balalarımızı əmanət etdim. Və sən onları qoruya bildin. Onların başını dik, üzünü gülərlə etdin. Sən həm ata oldun, həm ana. Qəlbimdə sənə təşəkkür var, qoy Allah səni onların başından əskik etməsin. Səni uzaqdan izləyirəm, hər addımında mən səninləyəm.